Hər birinizi salamlayıram. Bu dəfəki video dərsimizdə İspan dilinin qrammatikası haqqında danışacağıq. Bildiyiniz kimi, bundan öncəki dərsimizdə mən İspan dilinin haqqında ümumi məlumat vermiş və yüngülvari də olsa, necə deyərlər, İspan dilinə giriş kimi bir dərs hazırlayıb sizinlə paylaşmışdım. Ümid edirəm ki, bu dərsi və bundan öncəki dərslərimi izləyənlərə hər hansısa bir xeyrim dəyir və dəyəcək. Hər bir halda xüsusi olaraq İspan dili üçün mən demək istəyirəm ki, bu dilə mən tam sahib deyiləm, yəni yaxşı bilmirəm bu dili. Sadəcə olaraq bildiyim qədərini sizə öyrətməyə çalışıram. Sizə kömək, öyrətməyə deməyim, sizə kömək etməyə çalışıram necə deyərlər. Hər bir halda etdiyim və edəcəyim bütün səhvlərə görə təkrardan sizin anlayışınıza sığınaraq üzr istəyirəm və mən inanıram ki, əminəm ki, siz məni düzgün başa düşüb anlayacaqsınız. Beləliklə dərsimizə keçid alaq. İspan dilinin qrammatikası haqqında sizə məlumat vermək istəyirəm. İspan dilinin qrammatikasına əsasən isimlər cins olaraq iki hissəyə bölünür. Yəni qadın və kişi olmaqla iki hissəyə bölünmüş isimləri biz ədatlar vasitəsilə təyin edirik. İspan dilində müəyyən ədatlar var ki, hansılar ki isimlərin qarşısına əlavə edirik və bunun bizim üçün hansı funksiyanı yerinə yetirdiyini biz başa düşürük. Məsələn, müəyyən ədatlardan başlayaq. Müəyyən ədatlar nə deməkdir ümumiyyətlə? Müəyyən yəni ki, məsələn, bir kitab götürək, biz bu kitabı oxumuşuq və bu kitabı bəyənmişik. Biz burada kitab haqqında anlayışımız var və bu səbəbdən biz burada artıq müəyyən ədatlardan istifadə etməliyik. Kişi cinsi üçün təkdə L, cəmdə isə los ədatından istifadə edirik. Qadın cinsinə gəldikdə isə təkdə la, cəmdə isə las ədatından istifadə etməliyik. Qeyri-müəyyən təsvir ədatı isə hər hansısa bir yenidən kitabı nümunə gətirəcəm. Hər hansısa bir kitab var və biz bu kitabı oxumamışıq. Bizim bu kitab haqqında heç bir fikrimiz yoxdur. Və bu zaman biz qeyri-müəyyən ədatı istifadə etməliyik. Belə ki, kişi cinsi üçün təkdə un, cəmdə isə unos, qadın cinsi üçün isə təkdə una, cəmdə isə unas olur bu. İndi isə yuxarıdakılara aid nümunələri göstərmək istəyirəm. El libro que me gusta. Bəyəndiyim kitab. Bizim bu kitab haqqında hər hansısa bir məlumatımız var və biz bu kitabı artıq bəyənmişik. Deməli, bizim bu kitabı oxumuşuq. Bu səbəbdən el libro deyirik. Məlumatımız olmayan bir kitab üçün isə un libro deməliyik. Yəni, hər hansısa bir kitab və biz bu kitabı hələ oxumamışıq, heç bir məlumatımız yoxdur. Və eyni zamanda, əgər isim cəm halındadırsa, təsvir ədatı da cəm halında olmalıdır. Bu, mütləq bir şeydir, aksiomadır. Belə ki, bəyəndiyim kitablar demək üçün biz artıq Los Libros que me gusta deməliyik. Hər hansısa bir kitablar haqqında danışırıqsa Unos Libros deməliyik. Bu zamana kimi, yəni indiyə kimi dediklərim hamısı kişi cinsinə aid ədatlar və isimlərə aid idi. İndi qadın cinsinə aid nümunələrə də nəzər yetirək. La casa donde vivía. Yaşadığım ev. Una casa. Hər hansısa bir ev. Gördüyünüz kimi birincisi biz bəlli olan bir şey haqqında danışırıq, müəyyən olmuş bir şey haqqında, digərində isə qeyri-müəyyən bir ev haqqında danışırıq. Və bunun da cəminə nəzər yetirsək, las casas que me gusta, bəyəndiyim evlər və yaxud da unas casas evlər. Beləliklə, bu dərsimiz də bu qədər. Sizə ümid edirəm ki, yenidən yardımım toxunur. Əgər dərsimizi və dərslərimi bəyənirsinizsə, xahiş edirəm ki, yəni YouTube-da bəyənmə düyməsinə tıklayasınız və həmçinin paylaşasınız, həmçinin də kanalıma abunə olmaq üçün sağ tərəfdə yuxarıda subscribe butonuna tıklayıb kanala da abunə ola bilərsiniz. Beləliklə mənə dəstək olmuş olarsınız. Təşəkkür edirəm. Növbəti dərslərdə görüşənə dək. Çox sağ olun.